Gel çıxaq seyrinə uca dağlarım, dərədə dumanın zirvədə qarın, su içək gözündən buz bulaqların, əllər olan yerdə dolça nə lazım? Mən ki vurğunuyam gülün, gülzarın, zurnanın, qavalın, kamanın, tarın, sağlar xəstənin dərdin, azarın, loğman olan yerdə dərman nə lazım? Bu gözəl vətənin bağlarında sən, gəz ki bu dünyada cənnət görəsən, quşların nəğməsin ürəyində sən, dinləyə bilməsən, dinmək nə lazım? Meşəsi də sənin, dağı da sənin, baxçası da sənin, bağı da sənin, budaqda meyvəsi, tağı da sənin, qoruya bilməsən, yığmaq nə lazım? Çəməndə lalənin, çöldə nərgizin, sürün göyotlaqda sən dizin dizin, ceyranın, cüyünün, maralın izin, görməsən, görməyə gözlər nə lazım? Çox çəkdi məsrətin cavan çağların, viqarlı dağların, göy yaylaqların, gəz dolaş qoynunda baxca bağların, yap göy çəmənzarda xalça nə lazım? Bülbülün nəğməsi, kəşliyin səsi, avazı yandırar duyan hər kəsi, aşiqin oduna yanmaq həvəsi, yoxdursa, yoxdursa cahanda sevmək nə lazım? Mən yazdım şeirimi sətir və sətir, güldən şirə çəkdim çiçəkdən ətir. İlqar, İlqar söz mülkünə yenilik gətir, vətən üçün yanmasam ölmək nə lazım? İlqar söz mülkünə yenilik gətir, vətən üçün yanmasam ölmək nə lazım? Vətən üçün yanmasa ölmək nə lazım?